Doktor Mahir hakkında yəqin ki bilirsiniz. O ümumiyyətlə məsələ burasındadır ki, bu xarici alim əsasən bütün hər şeyi həzm sistemi ilə bağlayır. Ümumiyyətlə hər şeyi, insanın xoşbəxtliyini də, sağlamlığını da, hər tərəfli ümumiyyətlə əhval ruhiyyəsində sırf həzm sisteminə bağlayır, bağlaması. Bunu sizcə buna bir aydınlıq gətirməyinizi istəyərdim. Bu nədəni rədd gələ bilər? Yəni bu niyə belə olsun ki? Həzm sistemində əhəmiyyətli olan nə var ki? Bəli. Çünki bir çoxları əsasən beyin, ürək falan bununla əlaqələndirirlər, amma bir də həzm sistemidir. Bu öz sahəsinin reklamı və yaxud öz sahəsinin rolunu irəli çəkməkdirmi, yoxsa doğrudan da həzm sisteminin bizim üçün belə həll edici rolu var imiş? Həzm sistemi vücudun önəmli funksional vahidlərindən biridir. Son illərdə həm həzm sisteminə münasibət biraz dəyişdi. Dəyişməsinin səbəbi də nədən ibarətdir? Əvvəllər həzm sistemi daha çox qidaların və qəbulu mənimsənilməsi sistemi kimi baxılırdı. Belə bir sistem. Amma son illərdə, xüsusən də bu bariatrik cərrahiyyə ortaya çıxdıqdan sonra həzm sisteminə münasibət dəyişdi və həzm sistemi artıq bir endokrin və immun bir sistem kimi qəbul edilməyə başladı. Həm də zaten bu indiki bariatrik arıqlatma əməliyyatlarının təməlində əvvəllər bunu daha çox deyəlim bir mexaniki səbəbə izah edirdik ki, bu əməliyyatlar qidanın ya qəbulunu ya da mənimsənilməsini azaldır. Ona görə də insan arıqlayır. Amma son tədqiqatlar göstərir ki, burada bu mexaniki tərəflərindən başqa və bəzən də ondan daha çox həzm sisteminin hormonal statusu dəyişir. Ona görə arıqlama meydana gəlir. Yəni, dəyişmə belə oldu. Bu birinci. İkincisi, son tədqiqatla, son münasibət ondan ibarətdir ki, vücudda ən böyük endokrin o orqanlardan biri mədə bağırsaqdır. Yəni, digər mədə bağırsaqda olan limfatik düyünlər, o cümlədən qaraciyərdə olan limfatik sisteminin miqdarını götürsək, digər bütün limfatik sistemindən daha çox. Ona görə mədə bağırsaq sisteminə belə baxıldı. Deməli, buna görəymiş. Buna görə düşünürlər, ancaq belə bir şey var. Orqanizm həmişə bir bütövdür. Orqanizmin bir hissəsi hər şeyi həll edə bilməz. Tək başına mədə bağırsaq sistemi nə qədər mükəmməl olsa, hər şeyi həll edə bilməz. Ondan başqa digər orqanlarındır. Kardiyovaskulyar sistemində, sinir sistemində, digər endokrin sistemlərində, CD-fibrozat sistemində, düşüncə, beyin sistemində hər birinin özünün mütləq və mütləq yeri vardır, rolu vardır. Ona görə də xoşbəxtliyi də, tam sağlamlığı da tək bir orqan və ya bir sistemlə bağlamaq tibbi olaraq doğru deyildir.